Təmir və xarici görünüşünə görə satışda olan digər 4 otaqlı evlərdən seçilən sizlərə çox gözəl, evin də torpağın da kupçası olan həyət evini təqdim edirəm. Təqdim etdiyim həyət evi 137 min manatla satışa çıxarılıb. Belə bir gözəl xarici görünüşü var. Evin daxili təmiri, bir daha da qeyd edirəm, xarici görünüşünə görə satışda olan digər evlərdə həqiqətən də seçilir. Qazı, suyu, işığı, mərkəzi kanalizasiyası var. Evin birinci mərtəbəsi bütövlükdə istipolla təchiz olunub. Mərtəbələr arası monolit betondur. Bir sözlə, evin tikilişi zamanı çox keyfiyyətli materiallardan istifadə olunub. Kanalizasiya mərkəzidir. Həyət tarqov daşlarla üzlənib. Belə bir xarici görünüşü var. Həyətdə əlavə olaraq belə bir gözəl besetkası yığılıb. Burada kiçik bir yaşıllandırma hissəsi ayrılıb. Təbii ki, bu hissəni artıra bilərsiniz. Dəyərli izləyicilərimiz, ünvan Masazır qəsəbəsi. Masazırda hündür, quru, rütubətsiz ərazilərin birində 6 nömrəli məktəbin tam arxa hissəsində yerləşən bu gözəl həyət evimiz nağd şəkildə satılır. Təbii ki, dövlət ipotekası ilə də bu evə sahib ola bilərsiniz. Deməli, evə daxil olduqda belə bir gözəl, geniş bir dəhliz sahəsi bizi qarşılayır. İkinci mərtəbəyə qalxan pilləkənlər sensor pilləkənlardır. Pilləkənin alt hissəsində şkaf üçün yer, belə bir gözəl, geniş, əla bir 4 qonaq otağı. Həqiqətən də evin genişliyinə, təmirinə söz ola bilməz. Qiymət münasib bir qiymətdir. Real alıcılarla qiymətdə real bir razılaşma olacaq. Geniş panorama şəbəkə pəncərələr, burada sanuzel. Alıcı ilə satıcı arasında razılıqdan sonra aksesuarlar quraşdırıla bilər. Və mətbəx. Mətbəx də maşallah olsun çox genişdir. Arxa həyətdə də kifayət qədər sahəsi var. İdeal 4 otaqlı evdir. Həqiqətən də baxın, mətbəxin genişliyinə baxın. Döşəməsi istipoldur, bir daha da qeyd edim. Satışda olan ən gözəl 4 otaqlı evlərdən biridir. Tam arxayın şəkildə gəlib bu evə sahib ola bilərsiniz. Yəni keyfiyyətlə tikilib, həyət yanı sahəsi çox gözəldir. Xarici görünüşü və daxili təmiri çox idealdır. Qiymət 137 min manatdır. Ünvan Masazır. Yəni Masazır sözünü təkrar-təkrar qeyd edirəm ki, rəylərdə yazırlar ki, evləriniz hardadır? Bizdə bütün evlər Masazırdadır. Baxın, belə bir ikinci mərtəbədə koridor, yataq otaqları həqiqətən də superdir. Və əlavə olaraq burada böyük bir üstünlük nədir? Evin ön hissəsi, qarşı hissəsi açıq olacaq, ev tikilməyəcək, ömürlük eləsinə olacaq. Orada ev tikilmə ehtimalı yoxdur. Hamam, sanuzel. Yataq otaqları doğrudan da çox böyükdür. Bu qiymət aralığında olan evlərin içərisində ən ideal təklif olunan 4 otaqlı evlərdən biridir. Dəyərli izləyicilərimiz, izlədiyiniz üçün sağ olun.